alıb gətirmişəm. Taxmışam ki, qoy sakit dursun, içsin. İçəndən sonra sakit durub yatsa cəhənnəm, durub təkrar qızıb döyükmə. Bakıda qadın əri tərəfindən şiddətə məruz qalıb. Bununla bağlı görüntülər sosial şəbəkədə yayılıb. Qadın TikTok platformasında video çəkərək əri tərəfindən işgəncələrə məruz qaldığını dilə gətirib. Həyat yoldaşının narkotik istifadəçisi olduğunu iddia edib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı polis mayoru Anar Qafarov bildirib ki, məsələ ilə bağlı araşdırma aparılır. Sosial şəbəkələrdə paylaşılan həmin görüntülər lərdən xəbərdarı hadisə ilə bağlı araşdırmalara başlanılıb. Araşdırmaların nəticəsi barədə əlavə məlumat veriləcək.